Deyirler, çox oxuyan çox bilməz, çox gezən çox bilər. Elə bu istək də bu dəfə bizi Göyçaya aparıb çıxardı. İndiyə dək gəzdiyimiz şəhərləri gözəllikdə fərqləndirə bilməsəydi, bizə elə gəldi ki, biçimdə ən səhmanlı şəhərdir Göyçay və insanı heyrətə gətirən daha bir şey, buradakı çınarların saysız hesabsız olması idi. Elə bizi qarşılayan Zemfira xanımın da salamdan sonra söylədiyi ilk ifadə belə oldu. Çınarlar şəhəridir bura. Yenicə tanış olduğumuz Fəxrəddin Umudovun maşınına əyləşib, növbəti məclisin yığışacağı yerə yollandıq və uzun yola söhbətdən bir körpü saldıq. Babam söhbət eləyərdi ki, 98 yaşı vardı, adı Səməd idi. Deyirdi ki, mən uşaq ikən çınar ağaçlarını belə görmüşəm. Nənəm vardı, rəhmətlik, Gülsüm nənə idi. Tahir müəllim rəhmətliyin anası idi. O da söhbət edirdi ki, 113 yaşında rəhmət edib. Elə necə var, bu çınar ağaçlarını biz elə görmüşük. Çınar ağaçlarının təqribən 100, yox, 250-300 il ömrü var, bəlkə də artıq. Göyçayın hərdən sakit, hərdən sırşıltaq sularını, insan əlinin yaratdığı süni gölü, qışın oğlan çağı olduğuna baxmayaraq bizi bürüyən gözəlliyi seyr edəndən, burada hökm sürən və insanın varlığına sirayət edən ibtidai sükutu dinləyəndən, Fəxrəddinin iftixarla nümayiş etdirdiyi ağaclara baxıb, konfet ağacının bir qədər quru olsa da, şirinliyini hələ də saxlayan meyvələrindən dadandan sonra, birbaşa gəldik Cənnət İstirahət Mərkəzinə. Məclisin iştirakçıları artıq bizi gözləyirdilər. Hörmətli məclis üzvləri, artıq biz ənənəvi olaraq neçənci dəfədir ki, bir yerə toplaşırıq. Biz öz ruhi ehtiyaclarımızı, musiqiyə, mədəniyyət olan tələbatımızı burada ödəyirik, bir yerdə. Fikrimizi bölüşürük Göyçayın tarixi ilə bağlı, Göyçayın mədəniyyəti ilə bağlı, ədəbi, mədəni mühit ilə bağlı həmişə həm söhbət olmuşuq, gözəl musiqi dinləmişik, həmişə bizim məclisimiz musiqili keçib, çünki musiqi bizim ruhi ehtiyacımızı ödəyən ən böyük vasitələrdən biridir. Və biz bilirik ki, Göyçay Azərbaycanın ən qədim insan məskənlərindən biri olduğu kimi, həm də Azərbaycanın ən qədim mədəniyyət mərkəzlərindən biridir. Və Göyçayın Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə, ədəbiyyatına verdiyi böyük simalar var və biz onlarla haqlı olaraq fəxr eləyirik. Göyçay Azərbaycanın qədim insan məskənlərindən biri olsa da, Göyçayın kəndlərinin bəzisinin tarixi min illərlə ölçülür, bəzisi hətta Kitabı Dədə Qorquda gedib çıxır Ulaşlı kəndi, Çaxırlı kəndi, qədim Çakir tayfaları ilə bağlıdır. Alpol kəndi Göyçayın qədim kəndlərindən biridir. Hətta Qoyunlu-Şıxlı kəndi var bugün, o qoyunlarla, bəlkə də ağ qoyunlarla, qara qoyunlarla gedir, tarixi ora çıxır. Amma Göyçayın özü, şəhər, bir qəza mərkəzi kimi, inzibati bir vahid kimi 1867-ci ildə keçmiş Çar Rusiyasında canişinlik ləğv olunub, quberniya idarə etmə üsuluna keçəndən sonra Azərbaycanda bir neçə quberniya yarandı Azərbaycan ərazisində. Qərbi Azərbaycanda İrəvan quberniyası, Gəncə quberniyası və Şamaxı quberniyası və sonradan da bilirsiniz də təbii ki, o Şamaxı da zəlzələ olandan sonra quberniya mərkəzi Şamaxıdan Bakıya köçürüldü və Göyçayda o dövrdə qəza mərkəzi idi və çox özə maraqlıdır ki, əksər yerlərdə qəza mərkəzləri bir qəsəbədə, hər hansı bir kənddə, kənd böyüyüb şəhərə çevrilmişdi. Amma Göyçay qəza mərkəzi kimi elə şəhər kimi tikiblər planlı şəkildə. 29-cu ildə demək, qəzalar ləğv olunanda, rayonlaşma gedəndə, 30-cu ildə Göyçay qəzası bir neçə rayona parçalandı və Göyçay qəzasının
bazasında ucar qonşu ucar rayonu, Zərdab rayonu yarandı və o cümlədən də Göyçay. Məclisimizdə Göyçayın tarixi ilə bağlı tədqiqat əsər yazan Əhbər müəllim iştirak edir. Filologiya elmləri namizədidir, 4 kitabın müəllifidir. Əfrasiyab müəllim isə özü həm tarix müəllimidir, tarixçidir, həm də canlı tarixdir. Fəal iştirakçısıdır məclisimizin Nigar xanım. Nigar xanım, sizi dinləmək istəyirik. Çox sağ olun, Adil müəllim. İlk növbədə onu bildirmək istəyirəm ki, siz qeyd etdiyiniz kimi Azərbaycan qədim sivilizasiya mərkəzlərindən biridir və Göyçay da Azərbaycanın bir dilbər güşəsi olaraq təbii ki, qədim tarixə malikdir. Baxmayaraq ki, Göyçay sözü tarixi ədəbiyyatda 19-cu əsrdən sonra işlənməyə, 19-cu əsrdən bəri işlənməyə başlanmışdır. Lakin Göyçayın ərazisində qədim zamanlarda da yaşayışın olduğunu arxeoloji tədqiqatlar sübut edir. Qeyd etmək istəyirəm ki, Göyçay sözü əsli türk mənşəli söz olub, çay adından götürülmüşdür. Çayın suyu həddindən artıq saf olduğuna və mavi rəngə çaldığına görə belə adlandırılmışdır. Bugün arxeoloji tapıntılar və xalqın yaddaşında daşlaşıb qalmış tarixi gerçəkliklə uyarlaşa bilən rəvayətlərə əsasən biz deyə bilərik ki, Göyçayın ərazisində həqiqətən də hətta eramızın əvvəllərdə belə yaşayış olmuşdur. Göyçay ərazisində ilk arxeoloji tədqiqatlar 1973-76-cı illərdə aparılmışdır və bu tapıntılar zamanı sübut təsdiq edilmişdir ki, Göyçay ərazisində orta əsrlərdə, yəni ilkin orta əsrlərdə yaşayış olmuşdur. Bunu qazıntılar zamanı aşkar edilmiş maddi mədəniyyət nümunələri sübut edir. Lakin biz keçən 2006-cı ilin may ayında çox maraqlı bir, deyərdim ki, Göyçayın tarixində və mədəni həyatında maraqlı bir hadisə baş verdi. Göyçayın ən qədim kəndlərindən, yaşayış məntəqələrindən biri olan Ərəbcəbirli kəndi ərazisində yağış sularının bir təpəni yuması nəticəsində deməli, arxeoloji tapıntılar üzə çıxartdıq və rayon icra nümayəndəliyinin köməkliyi ilə, özümüzün muzeyin kollektivinin köməyi ilə biz o tapıntıları muzeyimizə gətirdik. Və bu tapıntılar, deməli, küp qəbirlər idi. Yəni, elm ədəbiyyatda bunlar pitos qəbirlər və ya katakomba tipli qəbirlər adlanır. Bu qəbirlərin yaşı bizim eranın birinci əsrinə yəni təqribən aid etmək olar. Yəni, bu çox qiymətli bir tapıntıdır bizim rayonumuz üçün və eləcə də bizim bütün respublikamız üçün. Keçmişdə insanları bu cür küplərdə dəfn edirdilər. Yəni, küplər nə görə küplərdir? Çünki o zamanlar qədim insanlar həyata daimi təkrarlanan doğuşun və ölümün qırılmaz vəhdəti kimi baxırdılar. Yəni, insan öləndən sonra həyat bitmir və yenidən dünyaya gəlir. Bu mənada küplər ana bətinin rəmzi mənasını daşıyırdı. Və həmin o qəbirlərdən tapılmış digər məişət əşyaları, bəzək əşyaları, yəni bunlar olduqca maraqlıdır. Göyçayın tarix haqqında sonraki dövrlərdə, bizə orta əsrlərdə məlumdur ki, məsələn, 1025-ci ildən ta 16-cı əsrə qədər Göyçay Qəbələ mahalına daxil olmuşdur. Sonralar Şirvanşahlar dövlətinin, yəni artıq son orta əsrlərdə Şirvanşahlar dövlətinin tərkibində olmuşdur. Sonra isə Şirvan xanlığının inzibati ərazisinə daxil edilmişdir. Bizim Tarix Diyarşınaslıq Muzeyinin işindən biz söhbət açdınız. Bəli, bizim üzərimizə çox böyük bir məsuliyyətli iş düşür. Yəni, bax, bu dediklərimizi qısa halda mən dediklərimi əhaliyyə çatdırmaq. Onu demək istəyirəm ki, bu muzey bizim ən görkəmli mədəni müəssisələrimizdən biridir və çox vaxt xaricdən gələn və yaxud da Göyçayın kənarından gələn insanlar məhz birinci növbədə muzeyə üst tuturlar. Təhsə Göyçay, demək, öz tarixi ilə, özünün abidələri ilə yox, həm də bizim musiqi abidələrimizdən, mədəniyyət abidələrimizdən Göyçay məşhurdur. Və Üzü Həbibidən bu yana, 15-ci əsrdən bu yana Azərbaycan mədəniyyətinə Göyçay böyük şairlər bəxş eləyib, gözəl musiqçilər bəxş eləyib və Göyçayda elə bir Azərbaycan, elə bir curşəsində elə bir adam tapılmaz ki, Arif Məmmədovu, Profesor Arif Məmmədovu tanımasın, konservatoriyanın Azərbaycan Dili Kafedrasının müdürü olub, yaxşı musiqçi olub. Elə bir adam tapılmaz ki, Mirzə Güllərin adını eşitməsin, İslam Yusifovun
adını eşitməsin. Ağasəf Əfəndiyevin, sonsuz Ağasəf deyərdilər, 12 oğul, bir qız atası olan xanəndəmiz Ağasəf Əfəndiyevin adını eşitməsin. Allah rəhmət eləsin, bugünə qədər, dünənə qədər bizə zövq verən Abdüləmi var idi, Abdülməmmədov. Demək, və bugün bizim gözəl musiqçilərimiz var burada. İştirak edirlər və onlar təkcə Göyçayın musiqçilərini yox, tövbəkdə Azərbaycan musiqi məktəbi, mədəniyyət məktəbinin layiqli davamçılarıdır və onlar söz seçməkdə, musiqidə qəzəl seçməkdə, hər muğamın ruhuna uyğun qəzəl seçməkdə ən püxtə sənətkarlarla haradasa bir tərəziyə gələn, bir ölçüyə gələn sənətkarlardır. Mən bir şeyi xatırlatmaq istəyirəm ki, bizim tarixən ənənə olub, deyək ki, muğam ifasılığında, deyək ki, Cabbar Əmidən Üzübəri, Seyid Şunski, Xan Şunski, Abala Abdullayev, Yaqub Məmmədov, Allah rəhmət eləsin, böyük itki oldu onun dünyasının dəyişməyi və bizim onlar həmişə söz seçməkdə böyük ustalıq göstəriblər. Hansı qəzəl, hansı muğama girir, əruzun bütün ölçülərinə bələd insanlar olublar və tələb eləyiblər öz şagirdlərindən ki, onlar da elə bələd olsunlar və hər ötəri bir deyək ki, uyğun oldu olmadı muğam parçası üstündə oxumasınlar. Və məsələn, o Bayatı Şirazda, Bayatı İsfahan şöbəsində həmişə Seyid, yəni Seyid Şunski ağa deyərdilər. Ona həmişə bu qəzəli oxuyarmış, sərv azadı qədinlə mənə geçsan görünür. Nəyə sərgəşdə olan baxsa xuraman görünür. Can görünməz desələr, təndə inanmam nişəkim. Lütfdən hər necə baxsam təninə can görünür. Nə kəmandarsan eymə, atıb qəmzə onxun. Yıxdığın seyiddə nə zəxim, nə peykan görünür. Deyirəm, əhvalımı canana qılam, ərzi, vəli. Görə bilməm özümü, ondakı canan görünür. Və bugün Ata müəllim, Səməndər müəllim, Oruc Əli, Ağa, Kərəm qardaşımız. Və bugün hər bir toyun, hər bir məclisin yaraşığıdır. Və bizim məclisimiz musiqili məclisdir. Və biz musiqi dinləməyə yığışmışıq, poeziyanın ışığına yığışmışıq. Mədəniyyəti yaşadanlarla bir yerdəyik. Və məclisimizin elə əsas qayəsi də öz mədəniyyətimizi, musiqimizi öyrənməkdir. Öyrətməkdir, təbliğ eləməkdir. Salıb o qaran gülsün ey mah nə yaman şey.
şəkər var ay canım ay Səsən canın yer var əzdinəm əzdinəm bir də mən çəl oxuyum bir də mən ömür getdi gün getdi cavan olmam bir də mən əman əman ay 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 nəmə oyan nəmə oyan bir də dəmə oyan nəmə ay canım ay Səməndər müəllim Sufiyanda mənim yadıma bir əhvalat düşür. Kesəsə oğlu Məhəmməd olub. Allah rəhmət eləsin. Cabbar əmi ilə Cabbar Qərəudil ilə müasir olub. Bir dəfə onun çox güclü səs olub. Güclü belə alt üst zəngülələr olub neçə mərtəbə. Toydan sonra deyiblər ki, ay kesəsə oğlu, bunu bir niyə belə oxudun? Burasını belə elədin, filan elədin. İrad tutublar da, burada xaric getdin. Deyib, siz salaram, qataram zəngüləmin qabanı, düz vağzalacam qovaram. Yəni, elə onun sürəkli, davamlı zəngülələr olur. İndi hər dəfə oxuyanda sən bizim yadımıza bizim bu klasik köhnə kişilər, böyük xanələr düşür. Adil müəllimdən Nigar xanımın söhbətinə söhkək olaraq Göyçayın tarixinə qədər iki faktı diqqətə çəkmək istəyirəm.
Baxmayaraq məndən dəfələrlə soruşurlar ki, əsasən şəhərin tarixini hansı ildən götürmək olar? Bax, bu mənim özüm üçün də biraz mübahisə olaraq qalmaqdadır. Amma araşdırma məndə belə qənaət yaradıb ki, şəhər ərazisində, indiki şəhər ərazisində ilkin yaşayış 19-cu əsrin ilkin 10 illiyinə təsadüf edir. Digər bir faktı da xatırladım ki, bayaq dedim, aşağı Qaraməryan kəndi ərazisi yaxınlığında aparılmış arkeoloq alim Əsgər Əliyev tərəfindən aparılmış tədqiqat nəticəsində orada bir, deməli, cildən hazırlanmış bir qadın heykəlciyi tapılmışdır. Akademiyanın laboratoriyasında analiz olunduqdan sonra həmin, deməli, onun bizim eradan əvvəl 2000-ci və 1-ci minilliyə aid Azərbaycan xalqının deməli, təsərrüfat görüşlərini, dini görüşlərini ifadə edən elementləri həmin o demək, qadın fiqurunda tapmışlar. Və bu, bundan başqa rəvayətlər də var. Məsələn, Qarabağlar kəndində İslam dininin mübəlliqlərindən olan Üveys Əl-Qəraninin Qarabağlar kəndində olmasına bağlı rəvayətlər söylənilir. Ondan sonra Göyçə çayının yuxarı sahilində 6 kilometrliyində Dəhlə kəndi deyilən yer var. Orada Ərəb səyyahının 6-cı əsrdə orada olmasından, oradan yaşayan insanlardan tut və ərik qurusunu təmənnasız aldığını və bu Göyçayın, belə-beləcə də deyibdi, bu Göyçayın sahilində yaşayanlar mənə tut və ərik qurusunu təmənnasız verdilər deməsi həqiqətən Nigar xanımın sözündən söhkək olaraq doğrudan da təsdiq olunur ki, Göyçay şəhəri Göyçay çayının adı ilə bağlıdır. Göyçayda memarlıq nöqtəyi nəzərindən saxlanılan abidələrimiz var, bayaqların deyildi. Onların tarixi ilə bağlı Əfrasiyyəb müəllimində yəqin ki, fikirləri var. Məsələn, şəhər yuxarı məscidi Zivər bəy tərəfindən inşa edilmişdir. O, Bakıdakı Bibi Heybət məscidində inşasını o etmişdir. Şamaxıda da onun inşa işləri vardır. Göyçayda bax, beləcənə memarlıq abidələri, Surxay qalası, məsələn, muzeydə maketi saxlanılır. O maket, mən deyərdim ki, formal xarakter daşıyır. Çünki mən arxeoloq alimlərin tədqiqat əsərlərində müşahidə eləmişəm. Hətta o deməli, qalanın məndə çertyoji sxemi vardır. Və həmin qalanın istehkam müdafiə məqsədilə dikilməsi demək, arxeoloji tarixi əsərlərdə qeyd olunur. Ümumiyyətlə, şəhərimizin, eləcə də rayonumuzun deyək ki, tarixini əks etdirən, rayonun tarixində müəyyən xidmətləri olmuş adamların, tanınmış nəsillərin, tayfalarla bağlı, rayonda yaşamış, rayon üçün şərəf gətirən müəyyən bəylər olmuşdur, onların nəslindən törənən adamlar olmuşdur. İndi sorular onların nəslindən törənənlərin arasında musiqi mədəniyyətimizi təmsil edən adamlar da onların arasından çıxmışdır. Rıza Əhbər müəllim, mən deyim ki, Göyçay şəhərinə köçən, Göyçaydan məskunlaşan, yəni kəndlərdən Göyçaya gələn ilkin ailələrdən biri Əfrasiyyəb müəllimin ulu babası gəlib, yəni məskunlaşanlardan biri oldu. Yəni onlar Əfrasiyyəb müəllimdə o faktla bağlı babasından eşitdiyi, atasından eşitdiyi xeyli faktlar var. Bəli, tanınmış nəsildir. Doğrudan da Göyçay şəhərində hələ ilk burada məskunlaşan ailələrdən biri bizim nəsil olmuşdur. Adi bir şeyi mən xatırladım ki, söhbət 1860-70-ci illərə gedir çıxır. Bizim əslimiz Ucarın Çini kəndindən bura gəlib. Babamın babası indiki Epidemistansa dediyimiz o yerdə gecə gəlib məskən salıblar. Ora bir çadır qoyub. Səhər Qaradanaçanik indiki bizim mədəniyyət aşağıdakı müəllimlər evi olan orada yerləşir. İşə gələndə görür ki, bunun həyətində bir çadır qurulub. Babam belə göstəriş verir ki,
onu yoxlayın, görün kimdir o. O şəhərdə planla ev tikə biləcəkmi? Gəlib soruşurlar, o atamın babası, onun babası. Deyər ki, yox. Onu qayıdır, deyər ki, yox. Gətirib, indi yoldaşlardan bizim evi tanıyanlar, evet. Arxdan keçirdəndən sonra deyər, indi burada nə qədər, nə cür ev deymək istəyirsənsə, tik. Demək, şəhərin planlı salınması məsələsi. Hələ 19-cu əsrin əvvəllərində müəyyənləşib ki, burada plansız ev ola bilməz. Sizin sözünüzə qüvvət, bütün şəhərlər kənd böyüyüb şəhər olub, amma Göyçay sağlananda elə şəhər kimi, planlı şəkildə şəhər kimi. Bir kərə indiki bu balnitsanın yanındakı küçə keçir, o küçədə mən babamdan soruşdum ki, baba, niyə sən bu bağı o boyda bağçı olan bağ? Bu boyda bağı əhmisən, bax, bu yeri əhməmisən. Babam dedi ki, bu yer yol yeridir. O devirdə mənə çatmadı. Bu yol yeridir, nə deməkdir? Çınarların yaşı Aqsaqqal Göyçaylılar arasında həmişə mübahisə mövzusu olub. Doğrudan da bayaq gördüyümüz iri gövdəli və indi baxdığımız bu əzəmətli ağacların yaşını müəyyən etmək çox çətindir. Biz şəhərin səliqə sahmanından danışanda İlk növbədə yolları nəzərdə tuturdu. Çınarların eyni məsafədə həm araba, həm piyadaların gediş-gəlişi üçün salınmış geniş yollar boyunca uzanması heyrətə gətirdi bizi. Görünür, bu yolları çəkən müdrik insan hələ o zaman güman edirmiş ki, bir vaxt gələcək, burada arabadan daha iri nəqliyyat növləri hərəkət edəcək. Demək, Cəlal bəy Bağdat bəyov olub, elə söhbət musiqidən düşdü, əməkdar artist olub. Bu, Azərbaycan musiqi tarixinə dair çoxlu xatirələri və tədqiqatları var. O, bir maraqlı bir yazı var. İndiki filarmoniya, o demək, yerləşən bağda bir mağar qurulub vaxtı ilə orada toy imiş. Və baxıb görüblər ki, demək, Cəlal bəy Bağdat bəyov öz şahididir. Kəsiz oğlu Məhəmməd muğam oxuyurmuş. Gəlib üzzal pərdəsində görüb ki, üzzal, görüb ki, bir dənə qoçu, Bakı qoçu, çıxartdı, naqanı çıxardır, qoyur yerinə, əlində oynadır. Nəsə bu görüb özündə, sözündə dördə, bu haradasa xata törədə bilər. Və oradan da Kəsəsoğlu Məhəmməd də görüb ki, bu xanəndə, belə üzr istəyirəm, bu tamaşa eləyən yaxşı, nəsə fikri qarışıqdır. Başlayıb bir qəzəl oxuyub Səddən fars dilindəki, hər ötəri hissə görə dostluğu pozma. Soruşur ki, o nədir? Farsça başa düşünmürmüş də qoçu. Deyir, izah elədim ki, belə bir şeydir. Dedi, ha, qardaş, onu bunu bilmirəm. Zalim oğlu elə oxuyur, istəyirəm, duram, hamını qıram. Yəni, elə bir, yəni oxumaq ona. İndi bizim ata qardaşımız elə oxuyur ki, biz hamını qırmaq istəmirik. Amma hamıya qəlbimizə bir sevgi, məhəbbət oyanır ata oxuyanda.
kim sen gülzarım sen benim sümbülüm servim gülüm bağ baharım sen benim dost hayalim dost hayalim hubilerden istemem zira ki sen kumlardan sevdiğim zibanı görsen başımın tazinyayı mükarim Məqdəmin dirək sənəm Sən sürür izzət içrə Tazı bağırım sən məni Səyidin sərcəkdə tək Səyidin sərcəkdə tək Miskin gədəyəm Eki səyim Sərvərim şahım Ötən il noyabrın 3-də Nar bayramı keçirdik rayonda və bu Nar bayramı da o tarixliyin bir ənənəsi idi. Bütün dünyada bu Nar bayramı ilə əlaqədar Avropanın bir çox ölkələrindən göçəyə müraciətlər olunur. Yəni bu da bir tarixdir. Və bir şey də deyim ki, indi hazırda göçəyədə 4 deməli əhəmiyyətli daşınmaz bizim tarixi abidəmiz mövcuddur. Alpoğut şəhər kəndində Hacı Cəlil məsidi, sonra Qaraman kəndində Hacı Rəhim Əfəndi öz pulu ilə, öz vəsaiti hesabına titirdiyi abidə. Yəni, sonra şəhərimizin mərkəzində 1902-ci ilə aid yuxarı məsid, Göyçay yuxarı məsidi, sonra Yeraltı Hamam, onun tarixini Əfrasiya müəllim çox gözəl bilər, 1903-cü ildə tikilmiş. Yeraltı Hamam, bu da bir tariximizdir. Sizin sözünüzə əlavə bir fakt da qeyd edeyim. Demək ki, həmin o Yeraltı Hamamı General Şərqşünas Alim Məhəmməd Sadıq bəy Ağabəyzadənin atası tərəfindən tikdirilmişdir. Və orada qeyri-adli, ondan ibarət ki, siz doğru deyirsiniz. Onun o qızdırıcı sistemi ümumiyyətlə aldığım məlumatlara görə, mənbələrə görə bütün Şərq regionunda İkinci ilə bir qızdırıcı sistemi olan hamam haqqında eşitməmişik. Çünki bunun, hamamın qızdırılması məhz hamamın üst tərəfində qoyulmuşdur, qızdırıcı sistemi. Mən bu barədə, bəli, mən axsaqqallar, yaşlı adamlardan da bu barədə məlumat eşitmişəm. Oraya gələn suda, hətta yuxarıda dağlardan gəlməsi barədə söhbətlər eşitmişəm.
Memarlıq abidələrini göstərmək istədik sizə. Amma deməklə, bütövlükdə abidələr qalereyasıdır Göyçə. Buradakı tikililərin çoxu, Bakıda dövlət tərəfindən bir abidə kimi qorunan bəzi qədim evləri xatırlatdı bizə. Və əlbəttə bir çox köhnə tikililər və monumental memarlıq abidələri də var ki, şəhər sakinləri bu barədə xüsusi iftixar hissi ilə danışırlar. Misal üçün, 1902-ci ildə tikilmiş və bugün də ibadət yeri olan Əbülfəzlül Abbas məscidi. Tarixi barədə söhbətləri dinlədiyimiz qədim hamamdır bu. Ümumiyyətlə, müxtəlif bölgələrimizdən göstərdiyimiz qədim məscidlər, sənət ocaqları, karvansara və hamamlar artıq orta əsrlərdən əcdadlarımızın yüksək mədəni səviyyəsinin, cismani təmizlik və mənəvi paklığının gözəl nümunələridir. Özü bir tarix olub, tariximizi yazanların da adı, indi şəhərlərimizin ən görümlü, ən gezməli yerlərini, baxdikən yaşadıqları evlərin qarşı divarlarını bəziyir. Dahilərimizdən biri Rəsul Rızanın ev muzeyi. Şair sanki elə indicə ona əziz olan bu əşyalara nəzər salaraq otağından çıxıb. Əfsuslar ki, son dəfə. Xatirələri könüllərdə, simaları isə daş heykəllərdə əbədləşən neçə sənət fədaisi var Göyçəyin. Əli Səmədli, İskəndər Coşqun, Əli Kərim. Böyük bir istirahət parkı var şəhərdə. Gəzintiyə çıxanların qarşısında bir neçə xatirə lövhəsi canlanır. Azərbaycanlıların son yüzyılda məruz qaldığı soyqırım və deportasiya tarixi bu lövhələrdə həkk olunub. Bu iri lövhədə isə şəhidlik dərəcəsinə çatmış qeyrətli oğul və qızlarımızın adlarıdır. Şəhidlər xiyabanıdır bura. Mən bir şey də qeyd edeyim ki, Göyçayın tarixi ədəbi mühidi Həbibinin adı ilə bağlıdır. Kifayət xalq yaradıcılığında mənbələrdə bizə çox şeylər məlumdur. Yəni, indi bəlkə də hazırda iş Göyçaylıların bəziləri bu məqamı bilmirlər. Göyçayın Bəydöl kəndində 17-ci əsrə aid, yəni 17-ci əsri tərənnüm eləyən gözəl aşığımız olub, Aşıq Kübra xanım, onun səsi yazılmış Qızıl Val indi hazırda London Müzeyində saxlandı. Yəni, bu barədə heç bəlkə bəydöllər özləri də bilmirlər. Qeyd etmək lazım ki, 19-cu əsrin əvvəllərinə aid, deməli, Aşıq Zəkəriyyə Göyçayda çox məşhur aşıqlardan olub, Aşıq Əmrah olub, Aşıq Mürsəl olub, Aşıq Xasməmməd olub ki, yəni 19-cu əsrin əvvəllərinə aid öz sənətləri ilə, öz o aşıqlıq sənətləri ilə deməli, xalqın el şənliklərində xalqımızı şənləndiriblər. Və aşıq sənətinə yaxın olan o ney, balaban, tütək, zurna sənətçiləri Göyçayda çox olubdur. Bunları yada salmamaq mümkün deyil. Cabbar əmi deyilən gözəl bir zurna ustası olub. Babaş Nəbiyev Göyçayın Qarabağlar kəndindən. Onun qardaşı İsrafil Nəbiyev, iki qardaşlar, daha doğrusu üç qardaş ailə ansamblları olub. Bizim 50-ci, 60-cı illərdə Göyçayda ən populyar ansambl olub. Kisiyağa da rəhmətli zurna ustası. İndi də hamının yaddaşında, yəni, gözəl izlər bıraxıb. Ümumiyyətlə, Azərbaycanın musiqi aləmində, Azərbaycanın ədəbiyyat aləmində Göyçayın görünən yeri olub. Təbii, bizim bu gündə davam edir o. Gözəl sənətkarımız Əli Kərim, cavan yaşında həyatını dəyişmiş Əli Kərim, bizim böyük ustadımız Rəsul Rıza. Bəli, Rəsul Rıza'nın Göyçayı gəlir, həmişə bizim üçün bayram idi. Gələn kimi qəzetin redaksiyasına gələrdi. Yəni, bu qan təmiri, bunları xatırlamamaq olmaz. İskəndər Coşqunumuz, Allah rəhmət eləsin, dünyasını keçən il dəyişib. Əli Səmədli, Abdullah Faruq. Lirik nəsrin ən böyük nümayəndəsi Ənvər Məmmədxanlı. Onun nəsri elə bir poeziya idi. Onun hekayələri, adəb uzağa getmirəm, o bu heykəl hekayəsi. Bizim qəzetimizdə yüzlərlə
gənclər öz qələmlərini sınayıblar. İlk addımların yaradın. Orada atıblar. Bəli, Göysay qəzi, Məzahir Əhmədoğlu, Ətraf Alməmədoğlu, Mahir Qarayev, Əkbər Əliyev və çoxlu, yəni bizim gənc... Ha? Sabir Adil. Sabir Adil, Allah rəhmət eləsin. Və rəhmətli Rəsul Rza, o böyük şəxsiyyət, həmişə Göysaya gələndə qəzetə gələrdi, redaksiyaya gələrdi, Əlkəlin Poeziya Klubunun fəaliyyəti ilə maraqlanırdı. Və bizim bugün Əkbər müəllim, məsələn, deyək ki, orada fəal iştirak edib, o deyək, təcrübəli qələm sahibi kimi. Amma bizim gənclərimiz, yenə deyirəm, onlarla bu iki ildə gənclərimizin və yaxud da yaşlı sənətkarlarımızın yazıları gedib, Humay xanımın, xanım, məsələn, ədəbi məclisimizin, həm bugünkü məclis, həm də ümumiyyətlə Poeziya Klubunun fəal üzvlərindəndir. Ən gənc üzvü Elzadır. O ilk dəfə şeiri çap olunanda 11-ci sinifdə oxuyurdu. Məqamdır, Humay xanım bir sənətkar ailəsindəndir. Yəni, İbrahim Göyçaylı ocağındandır, o ocaqdandır. Humay xanım, o təzə yazdığınız, yaradığınız nə var, təzə nə var, eşitmək istəyərdik. Biz bilirik ki, Ulu Peyğəmbərimizin sözləri necə deyə, danılmaz bir həqiqətdir, haqdır. Cənnət anaların ayaqları altındadır. Ay anam, gözündən tökülən mirvarilərdən mənə boyun bağmı düzürsən ana? Saçında birləşən cığırlarla sən məni imtihan mı edirsən ana? Dərdin başındakı tüklərin sanı, sevincin gözünün parıltısıdır. Arzun göylərdəki ulduzlar sanı, ürəyin ay anam gör nə boydadır. Mən sənin ömrünə yaraşıq olsam, dayanmaz qarşında okeyan mənim. Verdiyin südündən halallı qalsam, bir dərdim olarmı ay anam mənim? Çox sağ ol, sağ ol. Təzə nə yazırsan? Təzə nəyin var? Çox sağ olun ki, mən də bu veçiyə dəvət eləmişim. Məsusən, fəal üzüsən də. Sizin qarşınızda şey demək biraz çətindir. Aludə olmadım mən pula, vara. Həyatda möhtacam, sənin tək yaram. İnan ki, mən 100 yol çəkilsəm dara, mənim bu dünyada mələyim sənsən. Dünyanın ən gözəl çiçəklərini, ən gözəl güllərin göyçəklərinin düşsələr yoluma çiçəklərini, mənim bu dünyada sənim sənsən. Dərmansız bir dərdim olsa da gülüm, susundan alışıb yansa da dilim, kaş sənlə yaşayım, səninlə ölüm. Mənim bu dünyada gərəyim sənsən. Arzularım çoxdur, bitməz, tükənməz. Əl çatmaz arzum var, heç nə yetənməz. Bu arzum qəlbimdə heç vaxt bitənməz. Mənim bu dünyada diləyim sənsən. İstəmirəm sənsün vursun bu ürək. Təkcə sən olsunuq könlümə dirək. Mən ki istəmirəm başqa yad dilək. Mənim bu dünyada ürəyim sənsən. Poeziyanın sehri bizi elə sehirir, amma hər şeyi sözlə demək mümkün olsaydı, onda musiqi yaranmazdı. Səslər, musiqinin səsi, musiqi həm, bizim sözlə deyə bilmədiyimizi ifadə edir. Seyid sözün var. Seyidin həmişə sözü var, amma deməliyəm. Bu bayram keçiriləndə hamı şahid oldu. Çox da sevindik ki, dünyada analoğu olmayan bir bayram keçirdik Göyçayda. Göyçayın adı ilə, simvolu ilə bağlı nar bayramı. Bir qəşər şeir yazmışdım, şeir natamam qalmışdı, elə yenə də natamamdı yəni. Qismət olmadı orada, mən, yəni imkan olmadı deyə biləm. İstərdim, təb gəldi uşaqlar deyir, mən də istədim bir kəlmə ondan deyim ki, o günlərin bir yanı yadigarı idi, əfsus qələmə alınmadı. Yedikcə ləzzətlidir göy çaynarı, hər yerdə hörmətlidir göy çaynarı. Atababadan misal qalıbdır bizə, nar özü bir dünyadır, bir möcüzə. Böyük kiçik pərdəsin gətir gözə, ilahi qüdrətlidir göy çaynarı. Hər yerdə hörmətlidir göy çaynarı. Hələ eramızdan 5000 il əvvəl qədim Hind mənbəyi qalıb məəttəl. Şəfa verib nar şirəsi əlbəəl, çünki şəfaətlidir göy çaynarı. Hər yerdə hörmətlidir göy çaynarı. Misir papirustlarında görüblər.
Narı yerin möcüzəsi biliblər, hər tərəfdən sorağına gəliblər. Qədim rəvayətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Nar təriflənib Qur'an-ı Kərimdə. Ruzu bərəkət sayılır elimdə. Onu doğrasalar dilim dilimdə, hər an təravətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. 65 cürə növü var, adı var. Gülövşənin, şiş babanın dadı var. Balamürsəl növünün ustadı var. Qulluğa diqqətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Vələs ya mələs bu da cəmdən gəlib. İrigilənin baldadı təmdən gəlib. Gülüstanı bağı irəmdən gəlib. Soy kökü cənnətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Bağlardan növbə növ kollarımız var. Sərgidən qızıl medallarımız var. Vanderpul adlı tumsuz narımız var. Əla keyfiyyətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Nar dolanır bugün bütün dünyanı. Nardan şəfalı meyvə göstər hanı. Deyirlər bədəndə artırır qanı. Çox əhəmiyyətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Dünyanın hər bölgəsini addadardım. Dostlarla nar kəsib loxma dadardım. Düşmənlərin alnında partladardım. Yaxşı sulu ətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Şirvanın gözüdür Göyçayım mənim. Ağamsıyam adda var sayım mənim. Dostlarıma çatar nar payım mənim. Dosta səxavətlidir Göyçay narı. Hər yerdə hörmətlidir Göyçay narı. Ağamsan qardaş, şiir deməyi eşitdik. Oxumağı o da eşitdik. Başlamsan, davam elətdir. Köhnə bir müharibədən qalan mahnı oxumaq istəyirəm. Belə. Bəlkə də çox şey işləyir. Köhnə təhcə o deyir ki, köhnəlib. Köhnə qədim deməkdir. Köhnə kişi deyəndə yaxşı mərd kişilər nəzərdə tutulur. Xalçanın da köhnəsi yaxşıdır. Bəli. Köhnə ilmələr olan. Hətta çaxırın da köhnəsi. Könlüm
Könlüm yenə bülbül kimi şeydayı vətəndir. Məcnun edəyim, məcnun edən aşıqlər Leyla'yı vətəndir. Dünyaya gözəllik verən əlbəttə günəşdir. Dünyaya gözəllik verən əlbəttə günəşdir. Ondan da gözəl xəlqə təcəllayı vətəndir. Tarifi behiye nevşt eylemesin halkime hiç kes. Tarifi behişt eylemesin halkime hiç kes. Cennette koymaz bu müqəddəs yerə bir canə toxunsun. Koymaz bu müqəddəs yerə bir canə toxunsun. Hər kəs ki sədaqətlidir, ədnayı vətəndir. Vahid, vahid, elə zənn eylə ki mən Yusuf Yəsrəm, məşuqə mənə eşq Züleyxayı vətəndirəm, anam, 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 canım, əzizim, anam, bal yemək, bal yemək, bal şirin olur, ay. Şirin olur, şirin olur. Sağ olun. Ne hatırlamak istedim? Yani bu büyük sənətkarlar ki olubdu Göyçədə, indi onların davamçıları var. Mən qeyd eləmək istəyirəm ki Göyçənin Kürçavan kəndi var. Orada çox böyük sənətkarlar yetişib və yetişməkdədir, bu gün də yetişməkdədir. Tarzan Sultan Məmmədov. Bir şey də qeyd edeyim ki, Adil müəllim özü də həmin kəndin nümayəndəsidir və Adil müəllim biraz təvəzzükar adamdır, amma
güzel güzel şehirler var. Ve bir akıya dilediğimiz gibi Əlikərim Poeziya Kulübü'nün rehberidir. Uzun iller bizim Göyçay Gazetesi'nin redaktörü olub. Ben istedim ki Adil Məllim öz güzel yazdığı şehirlerden birini bizim için. Nərman müəllim, çox sağ ol. Deyərəm, mən indi o bayaqdan o mahnıların təsirindən çıxamamışam. Bir məqamı qeyd edeyim mən ki, o bizim o oxuyanların çoxu deyir, atadan, anadan yarışır nə olar. Və o səhv məqamdır. Mən çox ləzzət verdi mənə ki, ağamsa müəllim, o oxudu ki, bizə belə bir ifadə edir, atadan, babadan belə görmüşük. Yəni, o atadan, babadan yarışır olar, şirin o deməkdir. Yəni, atadan, babadan belə görmüşük ki, yarışır olur. Da atadan, anadan heç vaxtı yar şirin ola bilməz təbii ki. Bayaq qeyd eləmədim, o oxuyan xanəndələrimizin də bizim çox gözəl qadın xanəndəmiz olub, Dərya xanım Əliyeva. Bizim Potu kəndindən İraq Kərkük mahnılarının mahir ifadəsi Nərminə Məmmədova. Nərminə Məmmədova. Yəni, bizim Potu kəndindəndir. Gözden uzak olup düşmedim ya da yalancı mehabet aldattı seni. Gözden uzak olup düşmedim ya da yalancı mehabet aldattı seni. Düzülmez ağrıdı düzü dünyada. Düzülmez ağrıdı düzü dünyada. Sen yarı seversen yarız gelsin. Sen yarı seversen yarız gelsin. Nedendir, nedendir disedin sen öz gelsin. Nedendir, nedendir disedin. Söylədin, ağlamaq istəyirəm mən. Payız buldu tək ürəyim dolub. Görürəm yamanca körəlmisən sən. Ümidin gözünün yaşına qalıb. Dünyada çox şeyə bələdəm inan. Nə olar bir dəfə qulaq as mənə. Ürəyim boşalar biraz ağlasan, göz yaşı yüngüllük gətirər sənə. Bəzən göz yaşı da haraya gəlmir. Gözünün yaşından sən umma fayda. Ürək nə vaxt olur, adam heç bilmir. Dərd varsa dolacaq, belə də qayda. Göz yaşın qəlbinə axmasın, gülüm. Qoru ürəyini, aşkarda ağla. Nə vaxtsa mənə də tapacaq ölüm. Bir qədər göz yaşı, mənə də saxla. Mən xahiş edirəm, Kərəm, bu ovqatda səsi eşitmək istəyirik. Thank you.
musiqilərimiz hamısı sağ olsun. Amma bir məqamı qeyd edeyim ki, Rövşən müəllimi üzvə demək olmasın. Sən tar çalanda mənim Bəxtiyar Vahabzadənin Muğam poemasında tarla bağlı 4 misra yadıma düşür. Deyir, ey tarım, ey nəğməm, ey pirim mənim, sənə nəzir düşür, çox yoxsulam mən. Nəğməm ola bilər nəzirim mənim. O da ki, sönükdür nəğmələrindən. Yəni, o tarın səsini, musiqinin səsini, yəni bizim milli demək musiqi alətlərimizin səsini heç bir nəğmə, heç bir söz ifadə eləyə bilmir. Orada bir ilahi bir sehir var. Sənətkarların bəzisi Allah ömür versin, yaşının kamil çağındadır, bəzisi orta yaşdadır burada oturanlar və nə qədər bizim o cavanlarımız var, elə Yaqub müəllimin səs studiyasında o uşaqlar var. 40-a yaxın uşaqlar, yəni o öz fəaliyyətində 4 cəzi çıxsa muğam, bəli, ifası. Qabiliyyəti olan uşaqlar o muğam məktəbində musiqi dərsi ilə məşğul olurlar və bu gün sir deyir ki, Göyçaydə oxuyanlarımız daha da çoxalıb. O bayaq sadaladığım nəslin bir nümayəndəsi də bizim sevimli xanəndəmiz Orucəli Haşimov. Bayaq dediyim kimi Dərya Əliyeva ilə İslam əmi ilə o dövrdə bizim gözəl sənətkarımız Səməndər dayı ilə el şənliklərində iştirak eləyiblər və məmnuniyyətlə söz verək Orucəli qardaşımıza. Mən bir deyim ki, bax, o biz o indi qiymət verməsək, bax, bu müəyyən nəslə, o gənclər heç vaxtı o sənəti sevməyəcək. Onlar görəndə ki, qədri bilinmir, qiyməti bilinmir. Ona görə də o təkcə onlar üçündür ya verilən qiymət. O sonrakı nəsillər üçündür. Bir tərbiyə məktəbi. Düşmən olanı haqqa tapındırdı muğam. Nə güman eyləmsən ondakı tilsimlərsən, kürü ahi ilə qurubdu, salı yandırdı muğam. Yandır orcal qardaş, yandır bizi görə. Çoxdur Şam təyə təş eşqində yananlar çoxdur Baxma mənə çox nazilə incitmə məni qorxum budur Baxma mənə çox nazilə incitmə məni qorxum budur ki düşər fitnə bu hamı qananlar çoxdur
deseler. Deseler bir başka sevgisi var aşığının, bakma bir caneler içine bu yalanlar çok dünyalar. İndi geçsen özüne layık olan bülbül tap, gezme herkesle ye sadakatli cevanlar çoktur vahit. Vahit her gülün ardınca gezip ona yalvarma, yurdumuzda can alan sevgili cananlar çoktur ay aman aman ne. Yer mana mahanne haldalada yer yerama he may ay ha ha da yer yer he musiqiçilərimizdən, ədəbiyyatçılarımızdan danışdıq. Amma ki, bu musiqinin, bu ədəbiyyatın yaşanmasında köməyə olan insanlarımız da çoxdur bizim. Biz niyə Zemfirə xanımın adını çevməyək ki? Uzun illərdir. Məclisimizin üzvüdür, bütün təvazökarı eləyib gəlməyik. 22 ildir rayon mədəniyyət və turizm şöbəsinə rəhbərlik eləyib. Onun sayəsində belə-belə nə qədər biz gözəl məclislər keçirmişik. Onu da qeyd eləmək lazımdır. Biz neçə saatdir biz oturmuşuq. Yəni və saatlarla da otura bilərik. Elə musiqi ilə bilsin. Ağsaqqalımız Səməndər müəllimdir də. Bir ağız oxusun və biz musiqi sədaları altında növbəti məclisin həsrətini çəkək.